Salam, hər vaxtınız xeyir olsun. Əziz Zəngəzur televiziya izləyiciləri, hüquq zamanı efirdədir. Qonağımız Vəkillər Kollegiyasının üzvü Elxan Azadəliyevdir. Hər vaxtınız xeyir olsun, Elxan bəy. Hər vaxtınız xeyir. Ötən dəfə həqiqətən biz bu mövzuyu toxunduq ümumi şəkildə. Bugün çalışarıq vətəndaşlara daha bir az da geniş məlumat verək. Amma bu məlumatı verəndən qabaq bildirim ki, hər bir halda bu məsələdə səhv etmə ehtimalı çox yüksəkdir. Ona görə ixtisaslı hüquqi yardıma mütləq müraciət edin. Amma ümumi bir çərçivə biliyi olmalıdır hər bir vətəndaşda ki, düzgün istiqamət tuta bilsin. Düzgün istiqamət tutmaq üçün də bütün bu məsələlərdə aydın təsəvvür lazımdır. Ötən dəfə biz bildirdik ki, fiziki şəxslər dedikdə vətəndaşlar, fərdlər nəzərdə başa düşülür. Fiziki şəxslər arasında, fiziki şəxslərlə müxtəlif şirkət təşkilatlar arasında mübahisələr, bunlar hamısı ümumi məhkəmələrdə, rayon məhkəmələri dediyimiz məhkəmələrdə tənzimlənir, mübahisələrə baxılır. Vətəndaşlarla hakimiyyət orqanları, hakimiyyət daşıyıcıları olan orqanlar arasında olan mübahisələrə münasibətləri inzibati məhkəmədə baxılaraq o mübahisələr həll olunur. Amma inzibati məhkəmədə baxılan işlərdə müəyyən istisnalar var ki, vətəndaşla inzibati orqan arasında olan mübahisə ümumi məhkəmədə baxılır. İndi bunları bir balaca açıqlamaq üçün biz çalışacaq tamaşaçılara çox başa düşülən sadə dildə bunları izah edək, amma bəzi sadə, artıq bilinməsi lazım olan bir-iki hüquqi termində açıqlamasını verməliyik. Bu məsələni aydınlaşdırarkən, yəni inzibati ya ümumi məhkəməyə aidiyyət məsələni aydınlaşdırarkən ilk növbədə tərəflərin hüquqi statusu nəzərə alınır. Yəni fiziki şəxsdir, vətəndaşdır, digər tərəfdən hansısa bir şirkət təşkilatdır və yaxud da inzibati orqandır. İnzibati orqan, yəni hakimiyyət daşıyıcısı. Bu bələdiyyə orqanı da ola bilər, yerli icra hakimiyyət orqanı ola bilər, hər hansı bir dövlət qurumu ola bilər. Demək, digər tərəfdən tərəflərin hüquqi statusu ilə yanaşı, onların arasında yaranan mübahisə hansı təbiətcə, hansı növ hüquq normalarından tənzimlənir, onu nəzərə almalıyıq. Vətəndaşlar arasında, öz arasında yaranan mübahisələr hamısı xüsusi norma ilə tənzimlənir. Bu termini biz bilməliyik ki, sonrakı deyəcəklərimizdə çox rahat başa düşək. Vətəndaşlar arasında olan mübahisələr xüsusi hüquq normalarından tənzimlənir. Bunu yadda saxlamaq üçün sadəcə bu xüsusi hüquq normasını vətəndaşa aid xüsusi onun öz hüququ kimi yadda saxlaya bilərik. Vətəndaşlarla inzibati orqanlar arasında yaranan inzibati mübahisələr ümumi normalarından tənzimlənir. Xüsusi norma ilə tənzimlənən münasibətlərdə tərəflər bərabər hüquqlu olur. Birinin digərinə borcu var, biri digərinə hansısa iş görüb, pulunu ödəməyib, aralarında alqı-satqı olub, yaxud da hansısa əşyanı istifadəyə verib və s. bu cür münasibətlər olur. İnzibati orqandan olan münasibətlər həm inzibati orqan daşıdığı hakimiyyət salayətindən irəli gələ bilər və inzibati orqanın qəbul etdiyi inzibati aktla bağlı ola bilər. İnzibati akt nədir? Sərəncam, qərar, göstəriş və s. Və yaxud da hansısa inzibati orqanın hərəkəti və ya hərəkətsizliyi. Demək, bu inzibati orqanla hərəkətlərindən şikayət edərkən vətəndaş inzibati orqanın qəbul etdiyi inzibati aktın ləğvini, dəyişilməsini və yaxud da özünün arzuladığı inzibati aktın qəbul edilməsini məhkəmədə tələb edə bilər. Burada vacib bir məqam var. İnzibati məhkəməyə müraciət etməzdən əvvəl mütləq olaraq, bir qayda olaraq həmin inzibati orqana məsələnin həlli üçün müraciət etmək lazımdır yazılı şəkildə və yaxud da onun yuxarı təşkilatına. Əgər sizin məsələ mübahisə həll olunmazsa, inzibati orqan tərəfindən, özü tərəfindən, onda məhkəməyə müraciət edə bilərsiniz. Əks halda məhkəmə sizin iddia arzınızı qəbul etməyəcək. Yəni, inzibati mübahisələrdə mütləq olaraq məhkəməyə qədər tənzimləmə proseduru nəzərdə tutulub və yalnız imtina məktubu, biz ona imtina məktubu deyirik, şərt deyil orada sizə imtina edilir sözü yazılsın. Hər hansı bir sizin istədiyiniz
orada təmin olunmayanda, cavabdan o məna çıxanda buna imtina məktubu deyirik və ondan sonra inzibati məhkəmə müraciət edilir. Bu müraciət edilməsə və yazılı cavab alınmasa, məhkəməyə müraciət etmək mümkünsüz olacaq. İndi burada bir məqam var. Bəzi hallarda inzibati məhkəməyə tərəflər vətəndaşla inzibati orqan olsa belə, məhkəmə, inzibati məhkəmə onların mübahisəsinə baxmır. Hansı halda? Bəyax dediyimiz kimi, xüsusi norma ilə tənzimlənəndə ümumi məhkəməyə baxır, ümumi ilə tənzimlənəndə inzibatiya. Misal üçün, torpaq mübahisələri. Torpaq vətəndaşa müqavilə ilə verilə bilər. Misal üçün, bağlar təsərrüfatı idarəsi vaxtı ilə hansısa bağ sahəsinə dair müqavilə əsasında vətəndaşa ya müqavilə əsasında verir, ya o müqavilənin əsasında yazılmış order, sərəncam əsasında yazılmış orderlə verir. Bu halda mübahisə yaranarsa, vətəndaş müqavilə ilə münasibətlər müqavilə əsasında qurulduğu üçün ümumi məhkəməyə müraciət edilir. Və yaxud da alqı-satqı müqaviləsi ola bilər. İcra hakimiyyəti sizdən hansısa əşyanı ala bilər və yaxud da siz ona nəyisi sata bilərsiniz. Podriyat xidmət müqaviləsi ola bilər. İcra orqanı, icra hakimiyyəti orqanı, hansısa dövlət qurumu sizdən müqavilə bağlayıb, sizin əmlakınızı icarəyə götürə bilər, sizə verə bilər əmlak icarəyə, hansısa işlərin görülməsi, xidmətin göstərilməsi barədə aranızda müqavilə ola bilər. Bu hallarda mütləq ümumi məhkəməyə müraciət etmək lazımdır. İnzibati mübahisə yalnız və yalnız o halda olur ki, inzibati orqanın öz səlahiyyətini yerinə yetirərkən o daşıdığı hakimiyyətdən irəli gələrək hansısa hərəkət edir ya da inzibati akt qəbul edir. Konkret olaraq notariuslarla bağlı mübahisələr yarananda onu ümumi məhkəmələrə baxır, o mübahisələrə müəyyən vaxt var idi ki, ona inzibati məhkəmələrdə baxılırdı, amma Ali Məhkəmənin son tövsiyəsinə görə notariusda yarana biləsi müxtəlif mübahisələr olur. Müəyyən bir qayda müəyyən edilənə qədər indi hazırda notariusla bağlı mübahisələrə ümumi məhkəmələrin baxılması bir qayda olaraq müəyyən edilib. ZAKS hafizəmizdə köhnə vaxtlardan ZAKS kimi qalmış qeydiyyat orqanı adlanan orqanların hərəkəti ilə bağlı şikayətlərimizə inzibati məhkəmədə baxılır. Hərbi qulluqçuların, dövlət qulluqçuların inzibati orqanlarından mübahisələri hər bir halda inzibati məhkəmədə araşdırılır. İnzibati məhkəmədə baxılan işlər, qeyd etdiyimiz kimi, müqavilədən irəli gəlirsə, burada onu da qeyd etməliyik ki, çıxarış olan, yəni dövlət reyestrindən çıxarış olan əmlaklarda da əgər çıxarışın verilməsinə əsas vaxtı ilə bağlanmış müqavilə olubsa, o çıxarışla bağlı mübahisə ümumi məhkəmədə baxılır. Əgər çıxarış bir tərəfli hakimiyyət orqanının qərarı əsasında verilibsə, icra hakimiyyətinin köhnə vaxtlarda o İspalkom deyilən qurum tərəfindən onun qərarı sərəncamı ilə verilibsə, o çıxarışla bağlı mübahisələrə inzibati məhkəmədə baxılır. Hər bir halda, yekunda bir də onu vurğulayıram ki, İnzibati mübahisə yarandığı zaman inzibati orqana mütləq yazılı şəkildə istəyi, iradı, tələbi bildirmək lazımdır və yalnız onlardan cavab alandan sonra siz inzibati məhkəməyə müraciət edə bilərsiniz. Bu qədər. İlxan müəllim, mövzumuz haqqında ətraflı məlumat verdiyiniz üçün təşəkkür edirik. Çox sağ olun. Siz də sağ olun. Əziz izləyicilərimiz, əgər sizin də hər hansısa bir hüquqi məsələ barədə suallarınız varsa, 070 204 45 55 əlaqə nömrəmizə yaza bilərsiniz. Sağ olun, salamat qalın.